Laçın dəhlizi o bənddə iddia edildiyi kimi Rusiya sülh məmurları güya nəzarətində olmalıdır. Bu bizim milli maraqlarımıza ziddir. Ona görə də Azərbaycan dövləti Laçın dəhlizini nəzarət etməlidir. Mən sizin efirdə bir dəfə demişim, ümumiyyətlə bu dəhliz yığışdırılmalıdır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şam Emin sizinləyəm. Qonağım isə siyasi analitik Teymur Qasımlıdır. Teymur bəy, xoş gördük sizi. Xoş gördük Şamo bəy. Sizi və izləyiciləri salamlayıram. Təşəkkür edirəm Teymur bəy. Teymur bəy, Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in öz Twitter hesabında yazdığına görə Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyan yenidən Brüsseldə görüşəcəklər. Bilirsiniz ki, bundan öncə bir neçə dəfə İlham Əliyev və Nikol Paşinyan Brüsseldə görüşüb, ancaq əldə olunan razılaşmalar icra olunmayıb. Bu yeni görüşdən gözləntiniz nədir? Şamo bəy, 10 noyabr bəyanatından sonra Azərbaycanla Ermənistan rəhbərlərinin arasında görüşü Rusiya təşkil edirdi. Maraqlıdır ki, sərhəddə demək, bizlə Ermənistan arasında gərginlik olurdu. Biz şəhidlər verirdik. Sonra bizi dəvət olunurduq Moskvaya və yaxud da Soçiyaya müəyyən bir razılaşma olurdu. Amma heç bir şey ortada yox idi. Son bu Rusiya-Ukrayna müharibəsindən sonra başladıqdan bugünə kimi Avropa İttifaqı Azərbaycanla Ermənistan arasında demək danışıqlarda vasitəçilik eləmək missiyasını götürüb və bizə də deyirlər ki və bizə və Ermənistana ki demək Rusiya-Ukrayna müharibəsi başlayıb, Rusiya burada zəifləyir, Rusiya məğlub olur, siz bu fürsətdən istifadə edib bu məsələni həll edə bilərsiniz. Və bu son zamanlarda da bilirsiniz ki, Charles Michel-lə vasitəsilə görüş olub, Azərbaycan rəhbəri ilə Ermənistanın baş naziri və sizin də girişdə vurğuladığınız kimi müəyyən razılaşmalar əldə olunub, amma əməldə heç bir şey nəticə yoxdur. Son bu demək görüşdə bağlı fikir səslənilib ki, görüşüləcək. Hətta bilirsiniz ki, bundan öncə də Azərbaycan Xarici İşlər Nazirlərinin və Ermənistanın Xarici İşlər Nazirlərinin Tiflisdə görüşü olmuşdu. Sonra bir iddiada səsləndi ki, Azərbaycan rəhbəri ilə Ermənistan rəhbəri Tiflisdə görüşü olacaq və sonra sərhəddə gərginlik oldu. Düşünürəm ki, bu növbəti dəfə bu gərginliyi yatışdırmaq üçün, müəyyən kompromislərin əldə olunması üçün görüş olacaq Brüsseldə. Bu görüşdə indi vaxtı günü bilinmir. Bu görüşdə olsun, düşünürəm bu son sərhəd gərginliyindən, bizim qisas əməliyyatından sonra Avropa İttifaqının narazılığı var. Bir görüş olsun, amma düşünürəm ki, görüş olsa da belə, əgər müəyyən yenə razılaşma olub, əmələ keçilmədiyi müddətdə bu görüşdə növbəti görüşlər kimi müəyyən olursa olacaq. Dediniz ki, Avropa İttifaqının narazılığı var. Avropa İttifaqı nədən narazıdır sizcə? Çünki bilirsiniz ki, hər dəfə ateşkəsi pozan erməni tərəfdir. Çox yaxşı sualdır Şamo bəy. Rusiya-Ukrayna müharibəsinin başlamasından başlayaraq, Rusiya demək, Avropanı enerji ilə şantaj edir, qaz enerjisini şantaj edir. Bilirsiniz ki, Avropa İttifaqının o xanım prezidenti gəldi Bakıya, mühüm görüşlər keçirdi və biz nəyə imzaladıq Şamo bəy? Enerji. Bəli. Və bizə təşəkkürlərini bildirdilər və öhdəliklər müəyyən bizim boynumuza da qoyulub ki, biz var gücümüzlə Avropa İttifaqını Rusiya qazından, asıllığından çıxartmalıyıq. Və biz də müəyyən götürdüyümüz öhdəlikləri yerinə yetiririk. Biz tam olaraq Avropanı qazla təmin eləmək, enerji ilə təmin gücümüz yoxdur. İndi niyə sualınıza cavab budur ki, Avropa İttifaqı Rusiya-Ukrayna müharibəsi ərəfəsində Azərbaycanla Ermənistan arasında bu gərginliyi müharibəyə çevrilməsindən narahatdır ki, həm öz dövlətinin maraqlarına görə enerji məsələlərinin yarımçıq qalar və s. və ona görə narahatdır. Ümumiyyətlə, Avropa İttifaqı son zamanlara atdığı addımlarda Rusiya, Azərbaycanla Ermənistan arasındakı bu münaqişənin bitməsini istəyir. Rusiya-Ukrayna müharibəsi istifadə edir. Bizim də atdığımız addım düzgündür ki, Rusiyasız qərbin vasitəsilə oturub danışıqlar aparırıq. Teymur bəy, son vaxtlar ümumiyyətlə Rusiyanın Qarabağla bağlı yürütdüyü siyasi girişləri necə dəyərləndirirsiniz? Yəqin məlumatınız var, Rusiya Xarici İşlər Nazirliyi bəyan edib ki, Laçın dəhlizi ətrafındakı məsələ 10 noyabr tarixli Azərbaycan, Ermənistan və Rusiya liderlərinin qəbul etdiyi üç tərəfli
bəyanatın 6-cı bəndinə əsasən həll olunmalıdır deyə qeyd olunub. Sizcə bu 6-cı bənd Azərbaycanın maraqlarını ifadə edir, yoxsa necə? Ümumiyyətlə, Şamo bəy, Rusiya imperiyası 200 il ərzində 1813-cü ildən bu günə kimi, 2022-ci ilə kimi bugündən sonra da bu münaqişəni aparıb, tərəflər arasında bir-birinin nifaq, müharibəsi alıb ermənilərin əlindən və ermənilər də burada böyük vasitəçilik, maşallıq eləyiblər. Bu prosesi davam edəcək. Rusiya imperiyası indiki zamanda da bu münaqişənin bitməsini istəmir. Bitsə Rusiyanın Qafqazda hakimiyyəti, dominantlığına son verilir və buradan çıxıb getməlidir. Bu belə. İkincisi, 6-cı maddəni deyir, demək, Rusiya Xarici İşlər Naziri, indi bunu təzə atıb ortaya. Bu, Sergey Lavrovun səfəri olub da, bilirsiniz Bakıya, Şamil bəy. Orada qapalı görüşdə, ümumiyyətlə, bunlar açıq da olsa müəyyən diplomat deyirlər ki, Laçın dəhlizini biz nəzarət edirik. Yəni, Rus ordusu, Rus sülh mələmləri və bizim nəzarətimizdə olsun, biz icazə verək. Bizim dövlətimiz buna narazıdır. Bizim dövlətimiz də bunu qəbul etmir. Ona görə də bu 6-cı bənd, ümumiyyətlə nə 6-cı? Bütün orada bəndlər yerinə yetirilməlidir. Tək o 6-cı bənddən getmir. Amma bu günə qədər nə Rusiya, nə Ermənistan yerinə yetirilməyib. Bizim sonuncu şəhidimizin qisasını aldığımız əməliyyətdən sonra həm Rusiya, həm Ermənistan geri çəkilib hələli müvəqqəti. Laçın dəhlizdən bağlı işlərin tamamlandığını bilirlər. Bilirsiniz, kətlər boşaldılır. Söz verilmir ki, deyilənə görə yandırılmayacaq. Amma bəzi kadrlara baxırsan ki, yandırılır. Ona görə də hələlik götürdüyü övdə. Ona görə də mən düşünürəm ki, Azərbaycan istəyir 6, istəyir 5 dəxli yoxdur. Var gücümüzdən çalışmalıyıq. Bəndlər yerinə yetirilsin. Laçın dəhlizi o bənddə iddia edildiyi kimi Rusiya sülh mələmləri nəzarətində olmalıdır. Bu bizim milli maraqlarımıza ziddir. Ona görə də Azərbaycan dövləti Laçın dəhlizini nəzarət eləməlidir. Mən sizin efirdə bir dəfə demişim, ümumiyyətlə bu dəhliz yığışdırılmalıdır. Yəqin bilirsiniz, Prezident son açıqlamalarında həm Avropa İttifaqının Ali nümayəndəsi Josep Borrell və həm də Fransa Prezidenti ilə telefon danışığında yeni çəkilən artıq sülh mələmləri həmin yola dislokasiya olunacaq. O zaman bu məsələ necə, Rusiya tərəfindən qəbul olunacaq yoxsa? Məsələ bundan ibarətdir ki, bunu Rusiya tərəfi qəbul eləmir. Biz deyirik, bu belə olmalıdır. Ümumiyyətlə, son zaman yenə bir şey atıb ortaya Rusiya. Bu sülh mələmlərə bir don geyindirmək lazımdır. Mandat verilməsi, beynəlxalq hüquqa uyğun. Bunlar burada iş aparır. Biz buna isti baxmırıq və qəbul etmirik. Ermənistan buna isti baxır. İndi biz alternativ yol açılıb, çəkilib. İndi hələ o qisas əməliyyatından sonra Ermənistan başlayıb yol çəkmək. İndi görək nə vaxt bitir. Biz təşkil edirik ki, bəli, Rus sülh mələmlərdən hamısı o yoldan geçsin, gəlsin, istifadə eləsin. Əgər Ermənistan tərəfi bu yola əsgər qoyulacaqsa, biz də əsgər qoymalıyıq. Gömrük postu qoyacaqsa, biz də postu qoymalıyıq və biz nəzarət eləməliyik. Elə məsələ də budur ki, Rusiya bunu qəbul etmir. O bu yolu istəyir, biz də bunun alternativi qəbul etmirik. Ona görə hələlik bu məsələ müzakirə mövzusudur. Yerə gəlmişkən, hazırda prosesdə Türkiyənin rolu hansı səviyyədədir? Bilirsiniz ki, bu qisas əməliyyatından sonra Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyəyə səfər etdi. Ondan biraz sonra isə Azərbaycan Prezidenti İlham Əliyev Türkiyəyə səfər etdi. Yəni, bu hadisələr fonunda bu səfərlər nədən xəbər verir? Azərbaycan Respublikasının Xarici İşlər Nazirinin daimi olaraq Türkiyə Respublikasının Xarici İşlər Naziri ilə telefon danışıqları olur, düzgün vurulursunuz və Azərbaycan Respublikasının Prezidentinin səfəri də bilirsiniz ki, İslam oyunları ilə bağlıdır Konya şəhərində 5-ci və orada həm Türkiyə Respublikasının Prezidenti ilə görüş oldu və ən maraqlı da Şimali Qıbrıs Türk Cümhuriyyətinin Prezidenti Elçin Tatarla bizim dövlətimizin rəhbərinin demək görüşü oldu. Bilirsiniz Şamo bəy, hazır ki Rusiya-Ukrayna müharibəsində Vladimir Putin Türkiyəyə möhtacdır Erdoğan'a. Vladimir Putin Rusiya Federasiyası enerji digər məsələlərinin
düştüğü bu sanksiyalardan Türkiye vasitəsilə xilas olmaq istəyir. Biz bundan yaxşı istifadə edib Türkiyəni bu oyunda cəlb edib, yəni var gücümüzlə elib biz problemli məsələlərimizi həll edə bilərik. Türkiyə Cumhuriyyəti Azərbaycan dövlətinin atdığı addımları dəstəkləyir, paralel siyasət aparırıq, nəyə gücü çatır eləyir, amma biz bunu da unutmamalıyıq ki, Türkiyənin özünün də müəyyən problemləri var. Bilirsiniz, Erdoğan Putin Soçi görüşündə oldu, Suriya məsələsi var. Ona görə də biz Türkiyəni hal-hazır ki, proseslərdə öz milli maraqlarımız üçün aktiv istifadə etməliyik və ən axırıncı variantdə Şamil bəy, Şuşa bəyannaməsinə istinadən, əgər Ermənistana məxsus, deyir bizim də ölüb, fərqi yoxdur, qeyri-qanun silahlı birləşmələr çıxartmasa Rusiya, oradakı Rus sülhməramları da bu öz başınaqla gözümsə, biz də Şuşa bəyannaməsinə uyğun olaraq Türkiyə Silahlı Qüvvələrinin Qarabağa dəvət etməliyi, eyni mandatda orada xidmət eləməlidir. Yaranmış geosiyasi durumdan, dediyiniz kimi Türkiyənin nüfuzundan Azərbaycan istifadə edə bilirmi? Düşünürəm ki, müəyyən miqdarda istifadə olunur, amma müəyyən məsələlərdə də Türkiyə dövləti çox rəli gedə bilmir. Özünün problemləri var, Suriyada, daxildə, digər məsələlərdə. Ona görə də Türkiyə dövlətindən də çox Azərbaycan dövləti, milləti hansı addım atır və hansı hərəkət eləyir ki, birinci biz etməliyik, biz güclənməliyik, biz addımlarımızı uğratanda hər kəs bizdən hesablaşıb yanımızda olacaq. Teymur bəy, yer gəlmişkən yəqin məlumatınız var. Azərbaycanın Ukraynaya gizli silah verməsi ilə bağlı İraq mediasında yalan məlumatlar yayılıb. Bu barədə İranın bir rolunu olduğu qeyd edənlər var ki, bu informasiya İraqdan yayılsa da daha çox İranın üzərinə qoyulur ki, informasiyanı İran yayıb. Siz necə düşünürsünüz bu barədə? Bu son zamanlar dezinformasiya yayılmaya başlayır. Azərbaycan dövləti 24 fevraldan bugünə kimi Rusiya-Ukrayna müharibəsində Ukraynaya humanitar yardım eləyib. Müəyyən vaxt enerji məsələlərində dəstək olub. Ukraynaya Azərbaycan xalqı humanitar və digər məsələlər yardım eləyib. Azərbaycan dövlətinin Ukraynaya silah verməsi məsələsi yalandı, absurddu bu dezinformasiyadır. Azərbaycan Respublikasının dövləti tərəfindən də demək təsdiqlənməyib. Çox düzgün vuruladınız ki, Şamil bəy, son zamanlar Azərbaycanla İran arasında nəsə gərginlik var. Və bilərək, bilməyərək də bu işə İran başçılıq eləyir, gəlir. Bu dezinformasiya məlumatları da yayırlar. Bundan istifadə edib, yəni Rusiyanı bizim üstümüzə də qaldırmaq istəyirlər. Ona görə də bu yalandı, bizim dövlətimizin təsdiqləmədiyi müddətdə də bu böhtən sayılır. Və bizim də Ukraynaya silah verməyimiz, mən düşünmürəm ki, biz silah verəm. Amma humanitar yardımı açıqdan edirik. Bu da bir də qanuna zid və qanunsuz bir şey də yoxdur. Elə İraqda yayılan məlumatların bir çoxu da ortada çıxır ki, Ukraynaya verilən silahlar İraqda yaxın şərqdə çıxır. Teröristlərin əlində satılır. Elə ən böyük gedib bunu araşdırmaq lazımdır ki, Ukraynaya verilən silahlar oradan nə gəzir? Elə bir araşdırıldı ki, Misir Rusiya neftinin limanları vasitəsindən qeyri-qanunu satır və s. və ilaxır. Bunlar araşdırılsın. Yer gəlmişkən hazırda Rusiya-Ukrayna cəbhəsində son durumu necə dəyərləndirirsiniz? Demək, Rusiya-Ukrayna cəbhəsində biz sizlə bundan öncəki müsahibələrimizə demişdik ki, avqust ayında cəbhədə dəyişikliklər irəliləşdir olacaq və həqiqətən də gətirib bu vəziyyətə çıxardıb. Ukrayna ordusu 24 fevraldan baxandan təkmilləşib, yeni silahlar gəlib. Siz bilirsiniz ki, Kırımda böyük bir hərbi hissədə partlayış olub. Ukrayna dövləti nə təsdiqləmir, nə də təkzib də eləmir Şamil bəy. Ancaq özü istəyirəm, Ukrayna prezident ofisinin rəhbərinin müşaviri Mikhail Padalyok deyib ki, bu hərbi aerodromların partladılması Rusiya hərbçilərinə bir xəbərdarlıqdır. Bəli. Yəni, bu onu deməyə əsas verirmi ki, bu patlayışları Ukrayna törədib? Şamil bəy, tamamilə düzgün qoyulursunuz, elə ona gəlirəm. Təsdiqlənməsə də bu fikirlərlə dolayısı yoldan nəsə bir var. Və hətta dünənlərim Kesboğazın da həmin o körpü var orada, bilirsiniz, Kırımdan. Onun da partladılması gündəmə gəlib.
Düşürəm onun yerində diversiya qrupları kimlərsə edib. Ona görə də bu var. Və cəbhədə Ukrayna ordusu yavaş da olsa uğurlar əldə edir. Rusiyanın ordusunu, silahlı qüvvələrini yorub. Uğurların əldə olunması davam edir, edəcəkdə. Silahlar gəlir. Ukrayna dövləti demək, rəhbərinin müşaviri Aleksey Aristovitçin fikirlərinə əsasən və Ukraynanın müdafiə naziri və prezident administrasiyasının rəhbəri Andrey Yermakın fikirlərindən gəldiyi budur ki, biz üzü qışa doğru biz müharibənin aktiv fazasını bitirib bizim xeyrimizlə bu işi bitirmək istəyirik. İndi hələlik Ukrayna ordusu önəmli bir hücuma hazırlaşır. Və bu hücumda yaxın zamanlarda olacaq və Ukraynaya itirilmiş ərazilərini bərpa etmək üçün döyüşlər aparacaq. Və bilirsiniz ki, dünənlərimdə Kopenhagen'də 26 dövlətin rəhbəri 1,115 milyardlıq da yardım gəldi. Şamo bəy, Vladimir Putin hal-hazırda Ukraynada beynəlxalq hüququ, cinayət, qanunsuzluqlarla məşğuldur. Günahsız körpələr vurulur, günahsız sivil insanlar ölür. Bunu da niyə eləyir? Vladimir Putin 2014-cü ilin intiqamını alır Şamo bəy Ukraynadan. Bilirsiniz, maydan hadisələri baş vermişdi. Bəli. Bu maydan hadisələrində Yanukovicin devrilməsini qəbul edə bilmir Vladimir Putin. Ukraynada qərb meyllilərin hakimiyyətə gəlməsini qəbul etmədiyinə görə üstündən 8 il keçməsinə baxmayaraq Vladimir Putin maydan hadisələrinin intiqamını alır, günahsız sivil insanları öldürür, amma istədiyini əldə edə bilməyib. Burada da bir məsələ açıqlanır ki, polkovnik leytenant Aleksey Aristovits, bilirsiniz, demək, prezident administrasiyasının müşaviridir. Onun müsahibələrinin dünən bir maraqlı müsahibəsində gəldiyim nəticə budur ki, dedi, Kiyev ala bilmədisə, bilin ki, deyir, biz hazırlaşmışdıq və aldıqları açıqlanan məlumatı görür, sən demokraliya tərəfi bilirmiş müharibəyən başlayacaqmı və hazırlıqlar olunub. Və hazırlıqlar nəticəsində idi ki, deyir, Kiyev və digər məsələlər, bölgələr alınmayıb. Yerdə qalan bölgələri də, işğalda olan ərazilərdə inanıram ki, şərəfli Ukrayna xalqı birlikdə azad edib Rusiya Federasiyasını 24 fevraldan da laf olan bir mövqəyə geri çəkiləcək. Teymur bəy, bilirsiniz ki, qarşıdan payız ayları gəlir, yəni havalar soymağa doğru yiyəcək. Bu havaların soymasını bəzi ekspertlər belə qeyd edirlər ki, qərbin geri çəkilməsi ilə nəticələnə bilər bu Ukraynaya dəstək məsələsində. Sizcə bu baş verəcəkmi? Yəni o sualı baxımdan qoydum ki, qərb bilirsiniz ki, Rusiyadan qaz təminatına görə asılıdır. Bəli, bilirsiniz Şamo bəy, yaxşı sualdır, maraqlı sualdır. Müharibənin nə zaman bitəcəyini və hansı mövqeydə deməyini hamı çətinlik çəkir. Bu haqda heç kimin dəqiq bir proqnozu yoxdur. Ancaq bir məsələ var ki, 2 ildə çəkiləcəyini deyən var, 3 ildə çəkiləcəyini deyən var, 2023-də belə davam edəcək. Bunu hələ biraz payıza doğru sizin dediyiniz kimi biləcək. Mən sizin dediyiniz o bölüşdüyünüz fikirləri mən də bölüşürəm ki, ona görə Avropa bəxsiz girişdə dediniz, narahat. Biz enerji təminləri söz vermişik. Biz tamamı verə bilmərik Avropanı qazına. Mən düşünürəm ki, Avropanı bu il çox ağır bir gün il olacaq, qış olacaq, qaz enerji tədarükü baxımından. Amma əgərlərim Avropa bugünə kimi Rusiya ilə bazarlıq eləməyibsə, bu şantaja boyun əyməyibsə, bu qaz şantajına, düşünürəm ki, yenə öz dövlət və milli maraqları çərçivəsində Ukraynaya dəstək davam olunacaq. Ki bu, indi Avropanın bu qaz enerji məsələsi görə nə olur? Bilirsiniz ki, Viyana danışıqları yenə başlayıb müəyyən mənada. İranın enerji məsələsi var. ABŞ Venezuela ilə danışır ki, Avropanın enerji ilə məsələsindən təmin eləsin və s. Ona görə də üzü payıza doğru bu məsələlərlə bağlı daha rahat proqnoz vermək olar. Amma bir daha təkrar edirəm. Mən demirəm Avropa donacaq, soyuqda enerji, amma ümumiyyətlə dünyanın bu qışda çox çətin enerji böhranı üzrə olacağı gözlənir. Çox sağ olun Teymur bəy, təşəkkür edirəm. Siz sağ olun Şamo bəy.